Aynişan və Kənan cütlüyündən yeni xəbər var. Cütlük yollarını ayırmayıb. Deyilənlərə görə tərəflər ayrılma xəbərini özləri bilərəkdən mətbuata sızdırıblar. Bu qara PR Aynişanın yeni açdığı butik üçündür. Tərəflər öz aralarında anlaşıb, səhifələrindən müvəqqəti olaraq toy şəkillərini siliblər. Hətta bir-birini izləmədən belə çıxarıblar. Deyilənlərlə bağlı Aynişan Quliyeva və Kənan Əliyevin fikirlərini öyrənməyə çalışdıq. Amma təəssüf ki, onlar suallarımızı cavablandırmadılar.